Lale'nin bank hesabında 4522 manat 8 qəpik var. O hesabına 875 manat 50 qəpik əlavə edib 300 manat götürdü. Onun nə qədər pulu qaldı? Başlanğıc qiymətimiz 4522 manat 8 qəpikdir. Gəlin yazaq. 4522 manat 8 qəpik. O hesabına 875 manat 50 qəpik əlavə etdi. 875 manat 50 qəpik əlavə edildi. Bank hesabında olan məbləğə yeni bir məbləğ əlavə edildi. 875 manat 50 qəpik əlavə etdikdən sonra hesabda nə qədər pul oldu? Bu, pulun qəpik hissəsidir, yaxud %1-lər mərtəbəsi. 1 qəpik 1 manatın %1 hissəsidir. Rəngləri dəyişək. 8 üstəgəl 0 bərabərdir 8. 0 üstəgəl 5 bərabərdir 5. Burada onluq kəsir var. 2 üstəgəl 5 bərabərdir 7. 2 üstəgəl 7 bərabərdir 9. 5 üstəgəl 8 bərabərdir 13. Buraya 3 yazaq. 1-i yadda saxlayırıq. 1 üstəgəl 4 bərabərdir 5. 875 manat 50 qəpik əlavə etdikdən sonra onun 5397 manat 58 qəpik pulu oldu. O hesabından 300 manat çəkdi. Bu qiyməti çıxmalıyıq. 300 manatın sonuna onluq kəsir işarəsindən sonra 0 əlavə edə bilərik. 300 manat 300,00 manatda bərabərdir. 8 çıx 0 bərabərdir 8. 5 çıx 0 bərabərdir 5. Burada onluq kəsir var. 7 çıx 0 bərabərdir 7. 9 çıx 0 bərabərdir 9. 3 çıx 3 bərabərdir 0. Burada 5 qalır. Lalənin ümumi 5097 manat 58 qəpiyi qaldı.